Herkese selamlarım dostlar, kanalıma hoş gelmişsiniz. Bugün çok tadlı, lezzetli hem de görünüşüyle süfrelerimizi bezeyecek armut mürebbesinin bütün şekilde hazırlanmasını sizlerle paylaşacağım. Mürebbeni hazırlamak için meyveden önce pişireceğimiz leğene 1 kilogram yarım şeker ilave ettik. Üzerine 2 stekan soğuk su ilave edip 1 balacana vamoda şekerle suyun karışmasını gözleyerek tamamıyla şerbet haline salmadım. 1 balaca karıştı, götürürüm ve başlayıram meyveleri soyup temizlemeye. Bunun için meyvenin saplak hissesinden biraz kesirik ve bu cür qara hissesini kesip götürüp sonra ise meyvenin kabuğunu bacardığımız kadar nazik şekilde soyup temizleyerek. Bütün armutların kabuklarını bacardığımız kadar nazik şekilde soyup temizledikten sonra çengelle bir neçe hissesinden deştekleyerek. Bunu etmek vacibdir, çünkü armutlar diri şekilde pişesidir. Şirəni tamamıyla canına çekmesi, hopdurması için çengelle mütləq şekilde deştekləmək lazımdır. Armutlar qaralmasın deyə qabıqlarını bir-bir təmizləyib, deştekləyən kimi şərbətin içərisinə atırıq. Bu zaman armutlar piştikten sonra rengi sarı alınır ve karalmırlar. Bakın, şerbeti de tamamıyla kaynatmadık. Bir balaca eridikten sonra götürdük. Pişireceğim armudun çekisi temizlenmemiş halıyla birlikte 2 kilogram idi. 2 kilogram armud için ben burada 1 kilogram yarım şeker ve 2 stekanda sudan istifade ettim. Onu da qeyd edim ki, istifade ettiğim armudlar tamamıyla yetişmiş ve şipşirin armudlardır. Eğer sizde armudlar çok da şirin değilse, bu zaman 1 kilogram armud için 1 kilogram şeker ve 1 stekanda su nəzərdə tutulur. Bütün armutları təmizlədik, qurtardıqdan sonra qoyuruq pişməyə. Pişirərkən birinci buğum qaynatmada, baxın, bu cür qaynamağa başladıqda 10 dəqiqə ərzində saxlayıram, sonra isə ocağın üzərindən götürürəm və gözləyirəm armutlar tamamilə şirən canına çəksin, həm də tamamilə soyur. Bu vəziyyətdə 4 saat ərzində gözlətdim və yenidən pişirirəm. İkinci pişirilmədə isə üzərinə yığılan kəfləri ara sıra yığıldıqca götürürəm bu cür. İstər kəfkirlə, istərsə də qaşıqla, sizə necə rahatsa o cür də yığışdıra bilərsiniz. Və ara sıra da bu cür meyvələri içəriyə doğru tərpədirəm ki, hər birinin içərisi tamamilə pişsin. Mətləşməyə başladıqda bu cür boş qabın içərisində yoxlayıram. Əgər sizə yetərlidirsə götürə bilərsiniz. Artıq mürəbbəmiz hazırdır. Çox dadlı, ləzzətli bir mürəbbəmiz alın dostlar. Həm də bu gözəl təamı istədiyiniz şəkildə serviz edərək süfrənizi zənginləşdirə bilərsiniz. İnanın ki, süfrədə çox gözəl, mühtəşəm bir duruşu vardır. Qaldıqca da rəngi saralmağa başlayır dostlar. Buyurun, bu gözəl təamı sizlər də hazırlayın, nuş edin, süfrənizi bəzəyin, abunə olmağı və bəyənməyi də unutmayın.